Biz Gala News saytı olaraq bugün yeni dələduzları ifşa eləmək istəyirik. Deməli belə, bu dələduzlar sizə cürbəcür xarici nömrələrlə zəng vurur və dünya maliyyə bazarlarında fəaliyyət göstərməyi təklif edir. Zəng vuran gözəl bir xanım olur. İlk növbədə sizə söyləyir ki, güya İngiltərədə yerləşən Azərbaycan dili departamentindəndir. Amma gülməlisi odur ki, ilk olaraq nömrə +7 49 72 20 24 16 olur. Bildiyiniz kimi də Rusiyanın nömrə kodu +7 ilə başlayır. İngiltərənin isə +49 kodu olur. Soruşanda isə niyə +7 ilə zəng vurursunuz, deyir ki, bizi Rusiya ofisindən birləşdiriblər. Burada artıq biz şübhələndik, amma yenə onlara ümid verdik ki, qoy davam eləsinlər. Gözəl səsli xanım deyir ki, gün ərzində cəmi 20 dəqiqə işləyirsiniz və ay ərzində qoyduğunuz kapitalın 20-25%-ni geri alırsınız. Bu da bildiyiniz kimi çox böyük bir məbləğdir. Həqiqətən kim razı olmaz ki? Cəmi 20 dəqiqə işləyə karantin qutarana kimi özünə şəxsi bir təyyarə al, çıx dünya turuna. Amma reallığa qalanda biz artıq bilirik ki, kim belə işlər təklif edirsə 99 faiz dələduzdur. Lakin yenə də onları dinləməyə davam etdik. Xanımın söylədiyinə görə, əgər işi bilmirsinizsə, güya bir adam təyin olunacaq, hansı ki sizə Skype-dan və WhatsApp vasitəsilə işləməyi öyrədəcək. Çox asanlıqla siz bu işi öyrənəcəksiniz. Xanımdan soruşanda isə Bakıda ofisiniz var, sözdən yayınaraq yalnız deyir ki, bizim problemli departamentimiz var Bakıda. Biz çox uzatmayaq, gəlin sizə tam danışığı qoyaq, siz də qulaq asın. Və bilin, hansısa bir telefondan gələn zənglərlə sizə hansı iş təklif edilərsə və ya nəsə almaq təklif edilərsə aldanmayın. Bunlar hamısı dələduzdurlar. Özünüzü qoruyun. Biz Azərbaycanın hüquq mühafizə orqanlarına inanırıq və ümid edirik ki, tezliklə bu dələduzlar tutulacaq. İndi isə tam danışığa qulaq asın. Məhəmməd bəy, vaxtınız xeyir olsun. Aleyküm əsəlam. Bahar Əlizadədir, sizinlə danışan, bayaq danışmışdıq. Aha, doğrudan mən... Zəhmət olmasa, bir dənə tam başa salardınız da, yəni nə işdir, necə? Tamam. Deməli, belə deyim sizə Məhəmməd bəy, onlayn ticarətdir. Beynəlxalq finans bazarında xam məhsulların və kriptovalitaların ticarətini edərə çıxasan cəlb edəcək. Yəni, ümumiyyətcə, finans bazarında 600-dən çox xam məhsulunuz var. Bunların fərqli sektoru, yəni qızıldı, gümüşdü, neftdi, çaydı, kofeydi, pambıqdı, buğdaydı. Və kriptovalitalar demək istərdim. Bitcoin olsun, Ethereum olsun, Ripple olsun. Yəni, kimi 800 kriptovalitalar var. Bunlardan bir şey açıqsa, açıq olun, açıq olmayan var. Bunların ticarətini edəcəksiniz. Yəni, sizin üçün hansı maraq olar, həmin onun ticarətini edəcəksiniz, təbii ki. Yəni, kriptovalitalarla ümumiyyətcə bir məlumatınız olur, nə vaxta? Yox, olmayıb məlumatım. Özünüzün iş sahəniz fərqli sahədir, yəni belə deyim, ticarət sektoru deyil. Yox, ticarət sektorudur. Soruşma, yəni ki, o nətər o iş eləyirlər, ticarət eləyirlər bir başlarından? Yəni, belə deyim, Məhəmməd bəy. Bəli. Yəni, burada kampaniya tərəfindən, belə deyim, xüsusi mütəxəssis ayrılacaq ilkin olaraq. Finans bazarını sizə öyrədəcəklər, nə almalısınız, nə satmalısınız. Bu sahə ilə bağlı hər bir şey yox, siz öyrənəcək. Yəni, hesabınız bir dənə şəxsi əkantınız olacaq. Yəni, biznes hesabınız olacaq. Həmin məhsulu finans bazarından alacaqsınız. Öz biznes hesabınıza keçirəcəksiniz. Qiymət qalxacaq. Yəni, siz əməliyyat açırsınız. 15 dəqiqəlik, 20 dəqiqəlik bir əməliyyat. 15 dəqiqənin sonunda sizə bildiriş gəlir və həmin məhsulu geri finans bazarına satış edəcəksiniz. Yox, xanım, mən üzr istəyirəm, Necə yəni proqram üzərində? Yəni, nə proqramdır o? Yəni, xüsusi proqramdır. MT5 platformu bəyə, yəni MetaTrader 5 proqramı. MetaTrader 5 proqramı. Bəli, MT5 platformudur. Bunun istifadə qaydasını belə sizə mütəxəssis öyrədir. O, harada öyrədir onu, xanım? Necə? Harada öyrədir onu? Onlayn kurslar keçirilir, onlayn şəkildə təbii ki. Onlayn kurslar vasitəsilə öyrədirlər sizi. Onlayn, onlayn. Yox, məsəl üçün, bu dərs kimi yeri var, məsəl üçün, haradasa gedir, dərs keçsin bizə. Necə? Yəni, belə bir məkan varmı, gəlim orada dərs desin, yəni belə mən telefonla nə baş edəcəm? Dərslər onlayn şəkildə baş verəcək təbii ki, yəni hal-hazırda bizə yönləndirilmiş sənçidir, bayaq qeyd etdim, yəni hal-hazırda sizinlə baş ofisdən əlaqə saxlayıram, Azərbaycan Dil Departamentindən, Londondan. Yəni, Azərbaycanda hal-hazırda Londondan, pusiyyəti nədən Yox, siz məlum, yox, bildim ya xanım, bu yəni Bakıda bir yeri mi yoxdur mu, gedək orada otursun, biz baş salsın? Belə deyim, bəy, hal-hazırda Azərbaycanda rəsmi ofis, yəni belə deyim, ofisimiz yoxdur. Çünki hər ölkənin iqtisadiyyatına, əmək haqqına uyğun olaraq, yəni əhali sayına uyğun olaraq, belə deyim, ofis açılır. Yox, bildim ya, siz indi harada mənə yığırsınız bəs indi?
Al-hazırda isə Londondan yığırıq və Azərbaycan Dil Departamentindən şirkətin baş ofisindən. Buyurun, siz Londonda, Londonda işləyirsiniz? Bəli. Hayır, bizə burada Rusiya nömrəsi gəlir axı, plus 7. Bəli, ya, Rusiya filialından yönləndirilmiş zəngdir bəy. Buna görə, belə deyim sizə, ona görə Rusiya yazılır, baş ofisdən əlaqə saxlamışam. Başa düşdüm, ey xanım. Yəni biz tutaq ki, indi mən tutaq ki, mən 3-4 min pul qoymaq istəyirəm. Düzdür? Bəli, mən nə bilim London, nə bilim Allah Rusiya. Yəni bu Bakıda bir adam varmı? Mən gedim bir oyla bir görüşüm, bir oyla bir söhbət edeyim, bir tanıyım, görüm kimdir bu adam, nəcədir, necə işləyir. Bu bir belə bir başa salsın. Bu nə proqramdır belə? Hardan daxil olursan, necə daxil olursan, sabahları pulu qoydu, hə, sağ ol. Mən səni tanımıram, sən məni tanımıram. Elə şey yoxdur axı, bir başa salsın, bir götürsün. Bu nətər olan bir şeydir, xanım. Deməli, belə deyim sizə, Məhməd bəy. İlkin olaraq nəzərinizə çatdırım ki, yəni bu məbləği siz şirkətin hesabına göndərmirsiniz. Yəni, problemli büromuz var təbii ki, hər hansı bir problem yaşadığınız təqdirdə, ofisə yaxınlaşa bilərsiniz və heç bir problem təşkil etmirsiniz. Bax, ofisiniz haradadır, mən onu soruşmaq istəyirəm də. Bəs sizin ofisiniz haradadır? Problemli büromuz var, belə deyim, yuristlərimiz var, advokatlar təbii ki, bu sahədə var, yəni problemli büro, ancaq belə deyim, idarə etmək üçün. Yox, bilmək üçün bu ofisiniz haradadır? Yəni, Azərbaycanda bu məskunlaşdığınız yeriniz haradadır ki, mən öz, nə bir məsəl üçün neyimisə bilim, tanıyım haradır, bu haradır sizin yeriniz? Həmin yerə təbii ki, yönləndiririk, bəy, bizimlə əməkdaşlıq etdiyiniz səqdədə bütün ünvanlar, bütün əlaqə nömrələri, hər bir sahəsiz üçün verilir. Başa düşdüm, bildim, mən sizinlə əməkdaşlıq eləmək istəyirəm. Yox, bildim, mən sizinlə əməkdaşlıq eləmək istəyirəm. Düzdür, haradır yeriniz soruşmalar olmasa? Azərbaycanda hal-hazırda belə deyim, bəy, idarə etmək üçün, burada sizə kurslar keçirmək üçün Azərbaycanda ofisiniz yoxdur. Yəni, sadəcə problemli büromuz var. Başa düşdüm. Yaxşı, tutaq ki, mənim aralıdır problemli büromuz. Haradır sizin problemli büromuz, xanım? Heç bir ünvan sizə deyə bilmirik. Yəni, bu sadəcə əməkdaşlıq etdiyiniz təqdirdə sizinlə əlaqə saxlaya bilirik. Yəni, belə deyim, bütün əlaqə nömrələri olsun, bütün şirkət haqqında məlumatlar olsun. Yəni, bütün məlumatları veririk ki, yəni, artıq əməkdaş sayılırsınız. Yəni, sizinlə WhatsApp üzərindən də hal-hazırda əməkdaşlıq etmədiyiniz təqdirdə əlaqə saxlaya bilmirik. Yox, başa düşdüm. Yəni, siz indi mənə zəng eləmişsiniz. Xanım, düzgün başa düşün. Siz mənə zəng eləmişsiniz, iş təklif eləyirsiniz, düzdür. Çox gözəl işdir, yəni, online. Bu, yəni, hər bir insan istər ki, evdə otursun, yəni, düyməni bassın və pul qazansın. Deyir, 20 dəqiqə, siz gün əzində neçə dəqiqə işləməliyəm bu işdə? Yəni, belə deyim, 15 dəqiqə, 20 dəqiqə. Gün əzində 20 dəqiqə işləyirəm, yəni, mən ayda nə qədər qazancı əldə edirəm? Yəni, maya dəyərinizin 20-25% bəy. Əgər 1000 dollarla başlayırsınızsa, 250 dollar, əgər sadəcə 20 dollar. Belə deyim, 20 dəqiqə vaxt ayırırsınızsa, 100 dollarla başlayırsınızsa, 20 dollar. Belə çıxın ki, mən günə 250 dolu pul qazana bilirəm. Düzdür, xanım? Belə deyim, bəy, günə deyil, aylıq stabil olaraq 20-25% çıxdırır. Maya dəyərinizin 20-25%. Hə, stabil. Yəni, bu, Azərbaycanda hər bir banklara baxaraq çox böyük bir summa təqdim olsun. Çox gözəl işdir, həqiqətən də, yəni, biz bəyəndiyir bu işi. İndi mən bu işə girmək istəyirəm, söhbət yox. Sadəcə olaraq mən bir tanımaq istəyirəm, yeriniz haradır, harada əməkdaşlığı, yəni harada sizin bu deyirsiniz, sizin Londondan zəng eləyirsiniz, düzgün başa düşün, ha, Londondan mənə zəng eləyirsiniz. Siz mənə Londondan zəng eləyirsiniz və üstəlik olaraq yönəldilmiş, Rusiyadan yönəldilmiş, dəng, səlis Azərbaycan dilində danışan bir xanım mənə Londondan zəng eləyir və bu işi təklif eləyir. Amma Azərbaycandan ondan soruşanda ki, sizin bu problemli büronuz haradır, mənə deyir ki, mən sizinlə əməkdaşlıq eləməmiş, mən o yeri deyə bilmirəm. Yaxşı, bəs sizin saytınız hansıdır? Heç olmasa, bəlkə bir saytınızı deyəsiniz. Buyurun. Adamla... Deməli, belə deyim, bəy, başa düşürəm sizi təbii ki. Yəni, sizin saytınız nədir, xanım? Saytınızın belə ki, bir adı, şirkətin saytının bir adını deyərdir, bir sayta baxaq. Rəsmi saytınız var, təbii ki. Zəhmət olmasa, o rəsmi saytın adını deyin də. Rəsmi saytınız var, təbii ki, yönləndirəcəm, Məhməd bəy. Hə, bir dənə deyin də, zəhmət olmasa. Mənə də kompüter qabağımdadır, bir baxım rəsmi saytınıza, zəhmət olmasa. Xanım, zəhmət olmasa rəsmi saytınızı deyin də, elə baxaq. Mən sizə rəsmi saytı verim, Məhməd bəy. Yəni, 4 tərəfdən ifarətdir ki, həmin 4 tərəfdən birincisi, misalın V hərfi.
Aha. İkinci harf Lalənin L harfi. Aha. Üçüncü harf Orxanın O harfi. Aha. Dördüncü harf Muradın M harfi. Nokta.com. Aha. Blom nokta.com. Okey. Daxil olabildiniz mi hal-hazırda? Bir dəqiqə, hələn daxil oluruq. Aha, daxil tamam. Olduq. Bəli. Hal-hazırda sizin saytınızdayız. Aha, çox nə gözəl, görürsünüz? Yəni çox gözəl saytınızdır, əla, baxırıq. Yaxşı, bu, aha. İndi mən bu saytdan daxil olub əməliyyat eləyəcəm də, düzdür? Yalancı tabatasını. Necə? İndi mən bu saytdan daxil olub, yəni əməliyyatlar aparacağam da, mənə başa düşdüm, hə? Deməli, belə deyim sizə, Məmməd bəy, bu sayt üzərindən, ilkin olaraq bu sayt üzərindən qeydiyyatdan keçirək. Aha. Birlikdə, yəni bəzi açar sözlər var, mən sizə izah edirəm və həmin açar sözlərlə birlikdə, yəni qeydiyyat tamamlayırıq. Qeydiyyat üçün də sizin plastik kartınız olmalıdır və maya dəyəriniz olmalıdır. Burada, yəni, bunu isə burada ödəmək... məsəl üçün, burada yazılıb kontakt, yəni kolas... plus 1 844 221 10 bu qaynar qaynar xəttinizin nömrəsidir. Qaynar xətt, bəli. Ha, qaynar xətt. Sizin baş ofisiniz Londonda yerləşir, hə? Bəli. Amma burada yəni Amerika nömrəsidir. Çox maraqlı, yəni qatma qarışıqdır, ona görə mənə çox maraqlı gəlir. Yəni düzgün başa düşün məni. Yəni belə deyim bəy, qaynar xətt London, yəni hal-hazırda sizlə Londonla danışırıq. Yəni aha. Amerikadakı o belə deyim, bu mən əsas qaynar xətt bu nömrədir. Aha. Yəni bu nömrə ilə əlaqə saxlayırsınız. Bu nömrəyə yönləndirilir. Yəni kiminlə əlaqə saxlamaq istəyirsiniz, həmin şəxsə yönləndirirlər. Hı-hı. Yəni beynəlxalq kompaniyadır. Qeyd etdim ki, dünyanın 36 ölkəsində fəaliyyət göstərir. Neçə ölkəsində? Yəni, 36 ölkədə. 36 ölkədə fəaliyyət. Nə gözəl. Çox gözəl. Əla. İndi belə deyək. Yaxşı, indi sizin bu Bakıdakı ofisiniz harada yerləşir ki, biz ora məsəl üçün bir tanıyaq. Aha. Məmməd bəy, hal-hazırda koronavirusla bağlı, yəni ofis aha. bağlıdır. Buna görə də, yəni belə deyim, getsəniz belə, həmin ofisə yaxınlaşsanız belə, yəni ofis fəaliyyət göstərmir buna görə. Yəni özünüzə bilirsiniz ki, Azərbaycanda. Valla, Azərbaycanda xanım, hər yan açılıb, yəni yalnız bir iki dənə şirkət, yəni şeylər də açılmayanlar, yəni restoranlar, şadlıq sarayları Azərbaycanda aha. hər şey fəaliyyət göstərir xanım. Söhbət ondan getmir. Belə deyim, ümumiyyətlə, bəli, Məmməd bəy, belə deyim, əgər bu işə başlamaq istəyirsinizsə, əgər qazanmaq istəyirsinizsə, sizin üçün nə fərqi var? Yəni problemli büro açmaq olmaz mı? Mən fərqli odur ki, mən bilim ki, haradadır sizin yerləşdiyiniz məkan, bu bir. Bilmək istəyirəm ki, sizin yeriniz haradadır. Necə? Yəni, sizin üçün hal-hazırda, qeyd etdiyim kimi, yəni məkan hal-hazırda fəaliyyət göstərmir. Yəni, sizin üçün nə dəyişəcək? Yəni, mənə dəyişəcək o ki, Azərbaycan Respublikasında kriptovaluta deyilən, yəni, qanunu deyil. Onun satışı və təklifi qanun deyil. Kriptovalutaların qarşılıqı qadağandır. Bəy, siz bir başa yəni onu, bəli, onu yəni olmaz. Azərbaycanda da qeydiyyat keçən 7-sinin şirkət, o da Invest Azdır hal-hazırda. Və bizə çox, yəni bu sizin dediyiniz o şirkətdən bizə çoxlu zənglər gəlib. Şikayətlər də təqdim olunub və biz o çoxdan da gözləyirdik bu zəngi. Və yəni hal-hazırda da bizim zəngimiz yazılır, biləsiniz və lazım olan orqanlara da çatdırılacaq. Azərbaycanda sizin Londondakı heç bir ofisiniz yoxdur. Biz bu barədə danışmışıq, biz bu barədə öyrənmişik və sizin bu Rusiyadan yönəltdiyiniz nömrə və s. və ilaxırən onlarla zəng olunanda o nömrə qaldırılmır. Ondan başqa Azərbaycandan, gözəl Azərbaycanlı, Azərbaycan səsi ilə Londonla danışmaq bir xanım. Yəni, bu xanım, biz bu nömrələrlə əlaqə saxlamışıq. Biz bu şirkət üstündə çox işləmişik və hal-hazırda işlər gedir və ümid edirik ki, tez bir zamanda haqq öz yerini tapacaq. Zəhmət olmasa, qoyun o da zəng eləsin, zəhmət olmasa. Alo. Başa gəldi. Salam əleyküm. Salam əleyküm. Salam. Salam Məmməd.
Müəllim, sizin bu Bakıdakı ofisiniz harada yerləşir? İlk öncə özümü təqdim edim, Məmməd bəy. Adım Əli Məmmədovdur. Kim? Blom kampaniyasının Əli Məmmədov. Əli Məmmədov, çox gözəl. Gözəl gününüz olsun. Aha. Blom kampaniyasının Azərbaycan Dil Departamentinin başı. Çox gözəl. Bu Bakıda harada yerləşir sizin ofis? Bakıda təxmini keçən ilin sentyabr ayından işte. Xətay metrosunun yaxınlığında harada, zəhmət olmasın. Bəli, Məmməd bəy, baxın, gəlin belə deyək. Aha. Haradır sizin ofisiniz? Yox, sizin ofisiniz harada yerləşir? Bizə çox sizdən zənglər gəlib, sizin ofisiniz harada yerləşir, zəhmət olmasın. Deyəriz. Sizə kimə? Yəni, bizə, bizim əməkdaşlara çox adama zəng gəlir. Yəni, hər kəs özünə cavab deyək, əgər sizin əməkdaşınızı bizim zəngi daha adəliyirsə... Bizim şirkətin nömrələri ola. Bizim şirkətin nömrələri ola. Bəli, yəni, bizə... Aydındır, bizə çox maraqlıdır. Bizə çox maraqlıdır ki, haradan gəlir bu zənglər. Bir dəqiqə, mənə göstərəm, bir dəqiqə. Cevuşka, здравствуйте. Cevuşka, я очень извиняюсь. У вас есть... Вы где находитесь, ваш департамент? В Лома. Вы находитесь в Новой Зеландии. У вас есть департамент, который находится в Великобритании? У вас есть департамент, который находится в Великобритании? Нет, у нас есть только офис в Новой Зеландии. У вас есть только офис, который находится в Новой Зеландии. Спасибо вам огромное. Я вам благодарен. Əli müəllim, sizin bu qeyd etdiyiniz Vlom saytından biz daxil olub və orada qeyd olunan nömrəyə zəng elədik bu dəqiqə sizin yanınızda. Və sizin oradakı olan əməkdaş deyir ki, sizin yalnız Nova Zelandiyada ofisiniz var. Nə Londonda ofisiniz var, nə heç yanda ondan başqa ofisiniz yoxdur. Səhərdən də bizim... bəs sizin xanım bəs deyir ki, sizin Londonda da ofisiniz var. Nə bilim, 36 ölkədə ofisiniz var. Hə? Baxın, biz dünyanın 36 ölkəsi ilə işləyirik. Yox, müəllim, mən üzr istəyirəm. Mən üzr istəyirəm. Yox, mən üzr istəyirəm. Sizin 36 yerdə işləmək növbətiniz də öyləyir. 36 yerdə ofisiniz var. Düzdür, Bakıda da həmçin ofisiniz var. Bu dəqiqə mən sizin qaynar olan nömrəyiz. Plus 1 xahiş eləm. Plus 1, 844, 221, 43, 35 nömrəsi ilə əlaqə saxladım. Orada xanım telefonu qaldırdı. Gözəl bir xanım və qayıtdı ki, bizim ofisimiz Yeni Zelandiyada yerləşir. Ona sual verəndə ki, başqa yerdə ofisiniz var mı? Deyir ki, yox. Bizim ofisimiz yalnız Yeni Zelandiyadadır. Mən çox üzr istəyirəm. Nətər olan bir şeydir ki, sizdən zəng gəlir bir xanımdan, çox gözəl Azərbaycan dilində danışan bir xanımdan. Ondan bir 50 dəfə soruşanda ki, Azərbaycanda sizin ofisiniz haradadır? Deyir, bizim problemli departamentimiz var. Deyirəm, sizin problemli departamentimiz harada yerləşir? Deyir ki, inşallah əməkdaş olacaq, biz sizə deyərik. Və ondan da başqa bizə sayt verir vlom.com saytını və orada qeyd olunan nömrə ilə biz əlaqə saxlayırıq və oradakı əlaqə saxladığımız məsum şəxs bizə söyləyir ki, bizim, yəni Yeni Zelandiyadan başqa heç bir yerdə ofisimiz yoxdur. Və indi baxın, baxın. Bəli, bəli, nə tələ? Bəli, Məmməd bəy, yəni sualınızı verirsiniz, zəhmət olsun. Buyurun. Baxın, bəli, bizim Yeni Zelandiyadakı ofisimiz bizim analitik şöbəmizdə, analitik departamentimizdə orada yerləşən. Bizim mütəxəssislərimiz sizinlə inşallah işlədiyiniz zaman özünüz də görəcəksiniz ki, orada nə əlaqə saxlayır. Yəni mütəxəssislərimiz Zelandiyadan sizinlə əlaqə saxlayır. Bəli. Müəllim, sadəcə olaraq sizin bu dəqiqə əməkdaşınız deyir ki, mən Londondan sizinlə əlaqə saxlayıram. Və Rusiya departamentinin, mən üzr istəyirəm bir dəqiqə, deyir, Rusiya departamentindən yönəlmiş zənglə, amma sizin call center əsasən yerləşən call center deyir ki, bizim dünya heç bir yerində ofisimiz yoxdur. Siz nətər yönəlmiş nömrəyə zəng eləyə bilərsiniz? Sizin bu qeyd verdiyiniz bu nömrələrin heç birinə zəng çatmır. Bu plus 7, 497, 220, 24, 16 nömrəsi ilə də zəng eləyəndə abratına zəng çatmır. Olduğu yönəldilmiş nömrədir. Yaxşı, zəhmət olmasa siz öz London nömrəvizi bizə verədiniz, biz sizə London nömrəvizə zəng eləyə bu dəqiqə. Zəhmət olmasa. Aha, buyurun. Siz IP telefon haqqında eşitmişsiniz? Mənim, ben eşitmişəm. Sizin London nömrəvizi verin, biz sizinlə əlaqəsiniz. Çox sağ olun. Baxın,
IP, yani biz hal-hazırda seninle IP telefonu üzerinden hesaplaşıyoruz. IP telefonu üzerinden. Məlim, sizin London nömrəniz var. Çok. İndi bak. Təbii ki var, Məhməd Bey. Zəhmət olun ki, şirkətinizin London nömrəsini verin, biz əlaqə saxlayaq da. Məhməd Bey, baxın. Biz sizə vlog.com saytını vermiş, elə deyil mi? Məlim, başa düşdüm. Mən sizə deyirəm ki, sizin London nömrəniz var, düzdür. Mən sizin London nömrənizin əlaqə saxlamaq istəyirəm. Zəhmət olmasa, London nömrənizi təqdim edin. Məhməd Bey, baxın, baxın. Aha, əgər biz bunu müzakirə eləyiriksə, müzakirə eləyək, mən sizə... Əgər siz mühakimə eləyirsinizsə, sizin heç bir haqqınız yoxdur. Mən mühakimə eləmirəm. Siz zəng eləmirsiniz. Mənə deyirsiniz ki, Azərbaycanda qazandığım pulu hansı bir şirkətə, bir maşın şirkətinə pul ödəməliyəm. Mən də sizə təqdim edirəm ki, əgər siz deyirsiniz ki, mən Londonda yerləşirəm və Londonda mənim nömrəm var. Mən London departamentinə zəng eləm. London nömrənizi verin. Zəhmət olmasa London şirkətinin nömrəsini verin. Biz sizə zəng eləyək. Zəhmət olmasa. Çünki siz verdiyiniz vlon.com saytının ofisial olaraq nömrəsi +1 844 221 43 35 nömrəsinə əlaqə saxladığımız vaxt, saxladığımız zaman bizə deyirlər ki, bizim Novi Zelandiyadan başqa heç bir yerdə ofisimiz yoxdur. Ancaq necə olur ki, zəng vurduğunuz nömrə Amerika ofis, Amerikan, Amerika. Novi Zelandiyadır, müəllim. Nə Amerika? Siz nə danışırsınız? Baxın. Bizə maraqlı olan odur ki, sizin London nömrəniz nədir? Biz Londona zəng eləyə, zəhmət olmasa. Aha, baxın. 44, buyurun, eşitləyirsiniz. Məhməd Bey, dediyim ki, gözləyəcəyəm, olmasa dövbəm. Necə? Bəli, və mən sizə deyirəm ki, baxın, izahat verirəm ki, bizim analitik şöbəmiz Yeni Zelandiyada yerləşir. Aha, çox gözəl. Allah canı sağlasın. Mən o istəmirəm, mən istəyirəm ki, London nömrəvizə. O başa düşdüm, problem yoxdur. Oldu, Yeni Zelandiyə. Ki, London nömrəviz nədir, zəhmət olmaz? Bəli, Məhməd Bey, baxın. Aha. Danışıqda gördüyüm qədəri ilə sizin fikriniz əməkdaşlıq deyil. Siz sadəcə olaraq öz müəyyən maraqlarınız üçün... Yox, mənim fikrim, təksə maraqlı. Mənim fikrim, əsasən mənim fikrim. Sizin dediyiniz... Yəni, dediyiniz ki, biz Londonda yerləşirik, nə bilim, Rusiyadan zəyir. Mən, yəni, sizə get-get sübut eləmək istəyirəm ki, yəni, ola bilərik, kimdənsə siz dediyiniz bu sözlər keçir. Amma ki, bunun, yəni, ha vaxtsa qarşısı alınmalıdır da, əvvəl-axırı bu resonu çatmalıdır da. Yəni, bu düzgün düzgündür. Əgər yox, məsələn, bir əlaqə saxın, desin. Olar? Bəli, mən. Hə, zəhmət olun. Xeyr, təbii ki, xeyr. Bir dəqiqə gözləyək. Belə deyək, ümumilikdə trading haqqında məlumatınız var mı? Məlim, bunlar hamısı ikinci söhbət. Mən bunlardan çox gözəl anlayışımdır. Söhbət ondan getmir. Söhbət ondan getmir. Trading haqqında... Məlim, gözəl anlayışımdır. Baxın, bana trading haqqında məlumatınız var mı? Məlim, mənim gözəl anlayışım var tradingdən. Çox gözəl. Çox gözəl. Mən zəhmət olmasa, onu bizə verin. Mən sizinlə əlaqə saxlayayım. Və inşallah o barədə dəqiq müsbət sizinlə söhbət edəyək. Zəhmət olmasa Londonunuzun, yəni ofisinizin, Londonunuzun verin. Mən zəng edəyim, lapsın call centeriniz olsun. Mən əlaqə saxlayayım, mən sizinlə calasınlar, mən sizinlə danışın. Buyurun, məlim. Yəni, baxın, bu hal-hazırda danışdığımız sadəcə olaraq boş söhbətlərdir. Niyə boş söhbətlərdir? Bizim hal-hazırda bu müzakirə sadəcə olaraq boş söhbətlərdir. Yəni, siz deyirsiniz ki, bunun qarşısı alınmalıdır, nə bilim, nə. Baxın, biz bu qədər vaxt Azərbaycanla işləyirik. Əgər burada hər hansı bir... Baxın, Məhməd Bey, yəni mən sizin sözünüzü kəsmədim. Söhbətdir, biz zəhmət olsun London nömrəsinə bir əlaqə saxlayaq. Bir görək ki, sizin... Yəni, bir prosto zəng edək. Yəni, biz sizdən kimsə qaldırsın orada telefonu. Bizi calasın. Yox, baxın, yoxdur. Yəni... Var o nömrə, var. Yoxdursa, müəllim, mən sizdən təşəkkür edirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Və sizinlə bu zəngi sonlaşdırmaq istəyirəm. Aydındır. Allah Allah. Təşəkkür edirəm. Bəli, bizimlə əlaqə saxlamağın, baxın, bizimlə əlaqə saxlamağın başqa yolları da var, təbii ki. Yəni, baxın, adi görürsünüz. Düzdür, siz ki, biz Londonda yerləşirik. Düzdür, bax, xanım da deyib, siz də deyirsiniz. Məhməd Bey. Zəhmət olmasın. Yəni, baxın, dediyim ki, bizim söhbətimiz müzakirə yox, görürəm, mübahisə mövzusunda da gedir. Ona görə də, yəni, ən yaxşısı söhbətimizi, gəlin belə, ən yaxşısı. İnşallah, Allahın köməkli ilə inşallah, 1-2-3 günə inşallah bu xəbərlər baxımında bir görək, nə baş verir bu xəbərlərdə inşallah. Sağ olun, özünüzə yaxşı baxın. Uğurlar. Evet, uğurlarınız bol olsun, məlum. Sağ olun.